Ha, kardeş ons da hamı eyni kıymete var. Da gel kardeş gel. Ha ben başka yere gedirəm. Məndən tez çıxan olmayacaq. Mən səninlik deyirəm. Ay kişi mən səninlik deyirəm. Gel kardeş gel. Məndən tez çıxan olmayacaq. Ot gedək, otur. Hara qoyursan sumka? Gel gel. Yaxşı. Mən indi səni xırdalan yolu ilə Beyləqana yola salım sən də bax. Yaxşı ki, şəhərin probkasından çıxdıq. Ağ saqqal. Amoğlu, sən nə mi? Səndən də soruşmadım. Beyləqanın özünə getsən, hə? Yox, xırdalana. Yəqin zarafat edirsən, hə? Nə xırdalan? Xırdalan şəhərinə də. Ağşı, sən nə danışsın? Mən Beyləqana gedirəm, hə? Mən də xırdalana gedirəm, hə? Sən... Mənlə məzələnsən, xırdalana gəlsin maşını otumsan, hə? Bu Beyləqan maşını, minməmişdən qabaq deyərdin, xırdalana gedirəm. A, ki, imkan verdin ki, aldın əlimdən sumkarı, bastın bagaja. Qaraş, bu maşın Kürdəmirə gedmir. Nə Kürdəmir? Mənim Kürdəmirdə nə işim var? Necən nə işim var? Sən dördün bayaqdan Kürdəmir qışqıran. A, ki, nə Kürdəmir? Mənim Kürdəmir taksilərindən zarafatım var. Ona görə bir-iki dəfə belə qışqırdım Kürdəmir. Nə zarafatı? Dolanmırsan sən cəmaatı. Mən axı masallıyə gedirəm. O oğlan mənə dedi ki, bu maşın masallıyə gedir. Hə, oğlan kimdir? Kimdir oğlan? Məni sənin yanına gətirən oğlan. O, əvvəlki maşında əyləşmişdim, ha? Həmin o şofer. Ha, mənim günümə bax, mənim günümə bax. Ay kişi, dünən klient düşmüşdü, mən ona görə masallıyə getmişdim. Bu taksi Beyləqan taksidir. Başa düşdünüz, mən Beyləqana gedirəm. Beyləqana, başa düşdün? Beyləqan. Eşitdin, deyirəm Beyləqana gedirəm. Masallıya 3 nəfər klient var. Mənim işim çıxdı. Mən gedirəm. İstəyirsən sən onları apar. Hmm.